Selam. Hoşuma gelirsiniz. Mənim kanalıma hoş geldiniz. Dostlar, mən bugün kanalımda bir video cüdayım qızıqarlı. Raspakovka bölədi. Bu Raspakovkada bizə mənə baxmaqda bir tədənə küçük elə basılgan açamızı mənə uzun marketdən zəqəsə gəndik. Bunu mən zəqəsə gəmə, yəni ayım zəqəsə gəllə. Mən 7-8-ci marketdə bu səqərə bu. Mən ləkin bunu içdə nəmə bağırılgın bilməyəm. Xoş sürə bilən birgə açıb qoramızı. Videonun başlaması olan like bası ilə patpiska və qala qolçı bası kəsini unutmayın dostlar. Qanında videomuzdan başlayım, zəqəni getdik. Mənə hazır şunu açıb qoramızı. Xoş. Bunu içdə mənim üçün üç gün açıb vuruq. Vay, nə vədər qorundə. Vau, qarayıram mənə başlaqlar. Nəmə bu? Bilmadım, nəmə ki nəsə verirəm. Saat, ləkin bunu məkə qoqrayın. Bilmadım, mənə başqa heç nəsə yox içi də. Hazırın içi məmin açıq qorun ki vaxtı mən. Nəmə ikən bu? Nə? Çündüm. Mənə, da qısaylə içki kirərgən tarağı, da qısaylə çıxardı tarağı. Çündüm da soçilən tərəf, da oynası ki qarəsiylə burarkən. Bu silə. Mənə, da yapsaylə özü kırıb getirdi içki. Qordiyilən, vau, cüdəyən zor nərsiyikən. Yəni, mənləqə qox soğan atxanı qədər. Nəməcə qox rəng digən səbəb. Mənə, cüdən saat çıxdı ya. Aaa, vaa. Mən onunla qeygən. Vaa, çıralı qeygən. Ləkin qoq rəng bu gəni yaman məbdə. Məl, az qolmi daxı qoramız. Bunu qanaqda qatı gən səvar. Aaa, qoldu topdub şəkili. Mənə dostlar. Oy, qatda bu qaldı. Mənə. Bunu saatini doğrulab alış gəli. Çıralıyıqən də ki, mənə. Mənəqə. Dostlar, buldu bizənə nərsələrimizə digədə. Bu videonu səkəyəqəməsə, like bası ilə, patpiska və qalı qoçuq bası kəsini unutməyələ, dostlar. Xayər, salman bul ilə, xəmən 8-ci mart bayramı ilə təbrikləyəmə. Xayər.